Ölkəmizdə aqrar sahə, o cümlədən üzümçülüklə bağlı qəbul edilən qanun və proqramlar artıq öz nəticəsini verməkdədir. 2012-2020-ci illərdə Azərbaycan Respublikasında üzümçülüyün inkişafına dair dövlət proqramı ölkəmizdə üzümçülüklə məşğul olan sahibkarların fəaliyyətini gücləndirib, yeni üzümçülük təsərrüfatlarının yaradılmasına əhəmiyyətli təsir göstərib. Elmi tədqiqat, üzümçülük və şərabçılıq institutunun direktoru Tariyel Fənahov bildirdi ki, respublikada tədarük olunan üzümün istehsalı şərabçılıq sənayesinin intensiv inkişafına səbəb olub. Üzümçülüyün, şərabçılığın inkişafı ilə indi ölkəmizdə xaricdən valyutanın ölkəmizə daxil olması. Bax, bütün bunlar önəmli yer tutur. Yəni, bugün başlıca məsələ nədir? Qeyri-neft sektorunu inkişaf elətdirmək, o cümlədən də kənd təsərrüfatını. Üzümçülük, şərabçılıq da burada öndə duran sahələrdəndir. Bunu nəzərə alan Ulu Öndər, ümumilli liderimizdə, demək ki, 1969-cu ildə hakimiyyətə gələndə o üzümçülüyün inkişafı ilə bağlı və bütün fəaliyyət, hər zaman o üzümçülüyü ilə bağlı çox ciddi qərarlar qəbul edib, göstərişlər verib. Və elə bunun nəticəsi idi ki, Azərbaycan üzüm istehsalına, demək ki, şərab istehsalına görə keçmiş Sovetlər ölkəsində birinci yerdə idi. Bilirsiniz ki, Azərbaycanda 2 milyon 136 min ton üzüm istehsal olunurdu. 274 min hektar üzüm bağları var idi. Və bu gündə bu demək davam eləyir. Çox biz də respublika üzümçüləri, şərabçıları çox şad oldu ki, ölkə rəhbəri İlham Əliyev 9 aylığın yekununda üzümçülüklə, şərabçılıqla bağlı çox ciddi tapşırıqlar verdi. Və bu sahənin inkişaf etdirilməsi üçün, bu sahənin gələcəyi üçün yəni bundan başqa da biz, məsələn, dövlət proqramı Azərbaycanda qəbul olunub. 2011-ci il 15 dekabrda 1890 sayılı demək qərarla belə bir proqram qəbul olunub. Mən sizə deyim ki, o proqram da çox böyük üzümçülük inkişafı tarixində əhəmiyyətli bir demək qərarlardan biridir. Və orada çox ciddi məsələlər nəzərə tutulub. Biz çox ümid varıq ki, o nəzərə tutulan həmin tədbirlər öz həllini tapacaq. Bu sahədə var, institutun da üzərinə böyük yük düşür. Yəni illərin təcrübəsi var burada sizin mütəxəssislərin. Şübhəsiz ki, həm o xaricdən gətirilən o tinklərin hesabına və burada yetişdirilən ümumiyyətlə sizin o zəhmətinizlə, alimlərin zəhməti hesabına yetişdirilən bütün o yeni üzüm sortları var, onların rayonlaşdırılması, bax, bütün bunların əhəmiyyəti böyükdür. Siz fikir verdinizsə, Akademiyanın 70 illik yubileyində cənab prezident tərəfindən orada bir genə demək, aqrar sahənin inkişafının elmi əsaslarla inkişaf etdirilməsini vəzifə olaraq qarşıya qoydu. Yəni, inkişaf etmiş ölkələrin təcrübəsində də ümumiyyətlə, bütün sahələr eləcə də üzümçülük, şərabçılıq ümumiyyətlə elmi əsaslarla inkişaf etdirilməlidir. Elmi əsaslarla inkişaf etdirilməsi üçün də üzümçülük, şərabçılıq institutunun əlbəttə ki, maddi texniki bazası möhkəmləndirilməlidir. İnstitutun demək ki, fəaliyyət dairəsi genişləndirilməlidir. Bugün dünyanın ən məşhur üzümçülük və şərabçılıq sərgilərində Azərbaycan məhsulları yüksək qiymətləndirilir. Azərbaycan şərabları Qran-Pri mükafatına qızıl medala layiq görülür. Cəmi 5 il əvvəl Ağsuda fəaliyyətə başlayan Azqranata Məhdud Məsuliyyətli Cəmiyyəti bu qısa vaxt ərzində böyük uğurlara imza atıb. Respublikamızın müxtəlif bölgələrindən yubiley tədbirinə gələn üzümçülər gənc müəssisənin qazandığı uğurların sirləri ilə tanış olublar. Dünyanın 21 ölkəsinə məhsul ixrac edən zavod müasir avadanlıqlarla təchiz olunub. İstehsal gücü ötən il 5 milyon 384 min litrə çatıb. Bugün zavodda 23 adda meyvə şirəsi, 20-dən çox adda spirtli içki buraxılır. Azqranata müəssisəsi olaraq biz öz yubileyimizi keçirdik, 5 illiyimizi qeyd etdik. 5 illikdə əsasən biz öz qarşımızda nə kimi vətənimiz qarşısında, dövlətimiz qarşısında, öz doğma Azərbaycanımız qarşısında hesabat verdik ki, biz bu 5 il ərzində doğma Azərbaycanımıza nələr etdik. Azərbaycanın tarixində ilk dəfə olaraq, baxmayaraq ki, yaşımızın 5 yaşı olur, ilk dəfə olaraq biz qora suyunun sənaye üsuluna nail olduq. Hansı ki, qora suyu Azərbaycanın milli içkisidir və həmin içkinin, bax gördüyünüz bu içkinin sənaye istehsalına Azərbaycan tarixində ilk dəfə biz nail olduq. Qora suyu ilə yanaşı, nar çaxırının, keyfiyyətinin yeni bir texnologiya əsasında nar şərabının hazırlanması və bu nar şərabının nəinki Azərbaycanda, hətta deyərdim ki, respublikamızdan çox-çox kənarlarda, bir çox ölkələrdə şöhrət qazanmasına səbəb oldu. Həmin nar şərabı indiyə qədər bizdən qabaq İsrailin buraxmasına baxmayaraq, bizim nar şərabı ondan tamamilə fərqləndi. Yəni ki, gördüyünüz bax, bu nar şərabları ilk
iki növdə hazırlanır. Bu gördüyünüz bu qabda olan premium markasıdır. Yəni 3 aya qədər palıd çəlləklərdə saxlanılır. Digər bir marka isə adi 1 il saxlanıldıqdan sonra süzülən həmin nar şərabıdır. Nar şərabı ilə yanaşı ilk dəfə olaraq Azərbaycanda biz nardan şampan istehsal etdik. Hətta nardan şampanın olmasından belə nəinki Azərbaycanın, demək olar ki, MDB ölkələrinin xəbəri yoxdur. Biz bu şampanı hal-hazırda hazırladıqdan sonra artıq bir sıra sifarişlər gəlib ki, bunun ixracı ilə bağlı və bu yaxınlarda həmin bu şərabların ixracına da nail olacaq. Azərbaycanın tarixində ilk dəfə olaraq meyvə desert şərabların, yəni desert meyvə şərablarının istehsalı da, sənaye istehsalı da bizi ilə bağlıdır. Biz 3 müxtəlif desert meyvə şərabları hazırladıq, likör şərabları. Yəni ki, bunlar albalıdandır, gördüyünüz kimi qara qarağatdandır. Qara qarağatla yanaşı, biz ərikdən də həmin bunun alınmasına nail olduq. Öz keyfiyyətinə görə zavodun məhsullarına Rusiya, Amerika Birləşmiş Ştatları, Almanya, Avstriya, Polşa və digər ölkələrdə yüksək tələbat var. Emal müəssisəsində istehsal edilən nar şirəsi Rusiyada keçirilən kənd təsərrüfatı məhsullarının beynəlxalq sərgisində 2 dəfə dalbadal 2013 və 2014-cü illərdə qızıl medala layiq görülüb. Rübai, səyyah şərabları da 2014-cü ildə Yaltada keçirilən beynəlxalq sərgidə qızıl medal qazanıb. Azərbaycanda həmişə bilirsiniz ki, arpadan mal yemi kimi istifadə olunurdu. Həmin mal yemi kimi istifadə olunan arpadan Azərbaycan tarixində Şotlandiya texnologiyasına uyğun olaraq viskin hazırlanması da Azqranatan adı ilə bağlıdır. Lakin bu zaman hazırlanan bu viskilərin, Şotlandiya viskilərindən fərqi ondan ibarətdir ki, Şotlandiya viskilərində arpaları ümumiyyətlə qovrulmasında, yəni qurudulmasında torfdan istifadə olunur və onlara his verilir. Bizdə isə Azərbaycanda torf olmadığından biz yeni bir texnologiya ilə yanaşdıq. Belə ki, istifadə olunan palıd çəlləklərinin qırıntılarının tüstüsünü buna verməklə yeni bir dadın və ətrin əmələ gəlməsinə nail olduq. Əmələ gələn yeni və dad və ətir demək olar nəinki Azərbaycanda, bütün dünyada yeni bir dad və ətrə malik olan Şotlandiya tipli viskisinin istehsalına şərait yaratdı. Hal-hazırda Azərbaycanda biz iki cürlə, həm 6, həm 5 illik viski istehsal edirik ki, bunlar da bizim üçün əsasən Fransadan gətirilmiş 225 litrlik palıd çəlləklərdə saxlanılır. Bu müddət ərzində palıd çəlləklərdə saxlanıldıqdan sonra isə kupaj olunaraq həmin bu viskilərin yəni satılmasına bizim tərəfdən nail olundu. Yəni ki, bu viskilər artıq xalqımız, nəinki xalqımız tərəfindən sevilir. Demək olar ki, ölkəmizə gələn qonaqlar tərəfindən də bunların alınması bizi çox sevindirdi. Niyə ki, belə ki, bizim Azərbaycanın bütün regionlarında 22 mağazamız var, firma mağazalarımız və bu firma mağazalarımızda bütün məhsullarımız hətta zavod qiymətinə satılır ki, insanlar daha maraqlı olsunlar və bu məhsulların alışında maraqlı olmaqla həm də ki, elə bilir ki, reklam xarakteri daşıyır. Bax, bu səbəbdən də Azqranatanı, mən istəyərdim, sizə söyləməkdə məqsədim ondan ibarətdir ki, 5 il ərzində Azqranatanın maliyyətləri demək olar ki, Azərbaycanda bir elmi tədqiqat institutunun maliyyətləri qədərdir. Zavod nəinki Azərbaycanda, Cənubi Qafqazda bu sahədə ən böyük və ən müasir avadanlıqlarla təchiz edilən müəssisələrdən biridir. Əsas avadanlıqlar Almanya, İsveçrə, İtaliya və Fransadan gətirilib. Müəssisəyə məxsus 400 hektar nar, bir o qədər də üzüm bağı var. Bu bağlarda ümumilikdə 50 nəfərə yaxın yerli sakin çalışır. Emal müəssisəsinin özündə isə hazırda 200 nəfərdən çox işçi çalışır. Bütün bunlar isə qeyri-neft sektorun, o cümlədən sənayenin inkişafına dövlətin böyük marağının və qayğısının təzahürüdür. Bugün saysız hesabsız laboratoriyalar qurulur. Əslində bunların hamısına büdcədən və yaxud olsun sahibkar, bunlar artıq xərclər çəkirlər. Amma müasir dünyada bu laboratoriyalar institutların bazasında regionlar üzrə, zonalar üzrə qurulur və həmin laboratoriyalar həm də sahibkarlara, fermerlərə xidmət edir. Bizim Şamaxıda, Gəncədə və digər rayonlarda bizim təcrübə təsərrüfatlarımız var. Çox yaxşı olar ki, həmin təcrübə təsərrüfatlarının bazasında belə bir o bölgəyə xidmət edən laboratoriyalar qurulsun. Və lazım olarsa həmin laboratoriyalara akreditasiya olunaraq onlara uyğunluq sertifikatının verilməsi ixtiyarı da bunlara verilməlidir ki, bu fermerlər, ixrac edən müəssisələr rayonlardan Bakıya axışıb gəlməsinlər. Həmin laboratoriyada öz məhsulunu orada
analizdən keçirə bilərlər və uyğunluq sertifikatı alıb məhsulunu göndərmək üçün bu işə xeyli demək müsbət təsir göstərə bilər və bu dünya təcrübəsində də var. Üzüm immunitet sistemini qüvvətləndirir, böyrək və qaraciyərin funksiyasını artırır, qaraciyər xəstəlikləri və qansızlığın müalicəsində təsirlidir. Qanın təmizlənməsində bədəndə yağların əriməsinə kömək edir. Bədəndə yığılan zərərli maddələrin çölə atılmasını təmin edir. Bədəni viruslara qarşı müqavimətli hala gətirir. Dərinin təzə və təmiz bir görünüş almasını təmin edir. Üzüm yarpağının suyu göz soyuq dəyməsinə qarşı şəfalıdır. Xərçəngə qarşı təzə üzüm yeyilməlidir. Quru üzüm ürək, qaraciyər, mədə və sinir xəstəliklərinə şəfa verir. Öskürəyi kəsir, bəlğəmi aradan qaldırır, ağız içi yaralarını yaxşılaşdırır. ...2012-2020-ci illərdə Azərbaycanda üzümçülük və şərabçılığın inkişaf tədbirləri haqqında dövlət proqramı qəbul olunub. Həmin dövlət proqramından sonra qarşıya məqsəd qoyulub ki, Azərbaycanda üzümçülük və şərabçılığın əvvəlki inkişaf səviyyəsi özünə qaytarılsın. Və bu məqsədlə də Azərbaycanda üzümçülük və şərabçılığı inkişaf etdirilməyə başlayıb. O cümlədə bizim müəssisəmizdə həmin vaxtdan təşkil olunub 2004-cü ildən və qarşıya qoyulan məsələləri biz də çalışmışıq yerinə yetirək. Bizim istehsal etdiyimiz şəraplar 2014-2015-ci illərdə Moskva şəhərində keçirilmiş tərgidə Gold Paki Konyakı, Basar Keçər Qırmızı Süfrə Şərabı və İrəvan Qalası Şərabı Qızıl Medala layiq gördük. Çalışırıq ki, qarşıya qoyulan məsələləri bizə yerinə yetirək. İndi necə bilirsiniz, bax, şərabçılığı inkişaf elətdirmək üçün yaxşı üzüm sortları lazımdır. Bu texniki üzüm sortlarını əldə edə bilirsiniz. Şərabçılığı inkişaf etdirmək üçün mənə elə gəlir ki, biz əvvəlki yerli sortları yenə qayıtmalıyıq. Yerli sortlarda məsələn bizdə əvvəllər olub bayan şirə sortu, o sortları biz yenə qaytarsaq, yəqin ki, hər halda daha yaxşı olar. Daha yaxşı olar ki, biz Respublikamızın təbii iqlim şəraitinə uyğun olan sortlardan istifadə edək, yerli sortlardan və daha yaxşı şərab əldə edək. İndi siz hansı sortlardan istifadə edirsiniz bu şərab? Hal-hazırda biz şərabçılıq istehsalında istifadə edirik. Deməli, Cabernet Sauvignon sortundan, Rkasseri sortundan, Sapiravi sortundan əsas həmin sortlardan istifadə edirik. Bu xammalı hardan alırsınız əsasən? Xammalı bizim özümüzün üzüm sahələrimiz var. Həmin üzüm sahələrindən alırıq xammalı. Göygöl rayonunda bizim 294 hektar üzüm sahəmiz var və Yevlax rayonunda bizim üzüm sahəmiz var. Eyni zamanda bizim Qəbələ rayonunda üzüm sahəmiz var. Fermer Qurbanəli Babaşovun Şamaxı rayonunun Məlcək kəndində 9 hektar üzüm bağı var. Hazırda bağda yaşıl budama işi aparılır. Burada il boyu aparılan becərmə öz bəhrəsini verib. Bu illəri qeyri-sabit hava şəraitində olmasına baxmayaraq, Respublikada üzümlük sahələrinə böyük ziyan dəydi. Lakin mən aparılan profilaktik tədbirlərlə nəticəsində məhsulumu tam saxlayaraq, deməli, yüksək keyfiyyətlə Respublikanın daxili bazarlarında satmasına nail oldum. Və Cənab Prezidentimizin 9 aylığın yekununda verdiyi son qərarlar da bizi çox ruhlandırır. O, üzümçülüyün və şərabçılığın inkişafına daha çox diqqət göstərir. Mən istəyirəm ki, gələcəkdə kiçik bir mini zavod da şərab zavodu düzəldən və əgər xaricə bizim məhsullar ixrac olunarsa, mən də həmin dövriyyədə iştirak edə bilərəm. Bundan əlavə, dövlətin bizə qarşı böyük diqqət və Cənab Prezidentimizin qayğısı vardır. Yəni, bizə subsidiyalar verir, güzəşli kreditlər verir, torpaq vergisindən azad olmuşuq, bizə aqrarizm xidmətləri göstərilir və həmin mən texnikalar götürmüşəm, çiləyici traktor götürmüşəm, bunun 40% dövlət tərəfindən ödənilir. Bu, bizə böyük güzəşlərdir, böyük köməklikdir. Bütün bu diqqət və qayğını biz də deməli ki, böyük məsuliyyətlə qəbul edirik və üzərimizə düşən bütün vəzifələrin yerinə yetirilməsi üçün çalışırıq. Hal-hazırda bağımda, üzüm bağımda 15 nəfər daim işlə təmin olunmuş, yüksək məhsullarlığa nail olmuşu, onların orta aylıq əmək haqqı 350-400 manata yaxındır, orta aylıq əməkləri. Bununla əlavə, üzümçülüyün rayonumuzda, həmçinin Respublikada genişləndirilməsi məqsədi ilə mən 18-də yaxındır ki, üzüm tingi yetişdirməklə məşğulam, öz üzüm bağımdan götürdüyüm o daha məhsuldar, daha yaxşı sortlardan tingi yetişdirirəm və hər il 1 hektar, 1.5 hektar sahədə üzüm tingi yetişdirərək
satıram. Həm öz bağımın genişləndirilməsində istifadə edirəm, üzümçülük sahəmin, həm də kənar şəxslərə satıram. Bu ildə hal-hazırda bir 150 minə yaxın məndə üzüm tingi var, 12 növdən ibarət üzüm tingi var ki, bu da yəni həmin alıcılara veriləcəkdir. Sahələrdən yüksək məhsul alınması üçün əsasən sortun potensial məhsuldarlığı qida maddələri ilə təmin edilməsi vacibdir. Eləcə də vegetasiya müddətində qida maddələrindən yetərincə istifadə olunması, torpaqda normal nəmliyin yaradılması əsas şərtlərdəndir. Dəmiyə bölgələrində becərmənin vaxtında və düzgün aparılması nəticəsində torpaqda nəmliyin qorunub saxlanması mümkün olur. Xüsusən cərgə arası becərilən bitkilərdə vegetasiya müddətində düzgün becərmə nəticəsində yüksək məhsuldarlıq əldə etmək olar. Bu illəri bizim rayonumuzun özündə üzüm bağlarının paçdı 80%-dən yaxını deməli ki, xəstəlik nəticəsində məhv oldu getdi. Yəni profilakt aparmadılar. Bir tərəfdən müalicə dərmanları çox bahadır. Ona görə bunlar gözləyir, yoldaşlar gözləyir ki, xəstəlik düşsün, sonra dərman vursunlar. Əksinə, xəstəlik düşməmiş. Məsəl üçün gülə kimi indi mütəxəssislər bilir, işçilər bilir, fermer yoldaşlar da gül aşana kimi üzüm bağına 4 dəfə dərman vurulmalıdır. Xəstəlik düşməmiş müalicə profilaktik aparılmalıdır. Xəstəlik düşəndən sonra müalicənin heç bir əhəmiyyəti yoxdur. Ona görə mənim tövsiyəm odur ki, yoldaşlarıma, məsəl üçün Resukanım sahibkarlarına, özüm sahibkarlarına ki, yəni bütün xəstəliklər düşməmiş müalicə aparılmalıdır. Dərmanlar vurulmalıdır. Bu gübrələrə, herbisidlərə verilən o güzəştləri həmin bu xəstəlik və ziyanvericilərə qarşı vurulan o dərmanlara da, kimyəvi zəhərləyici maddələrə də tətbiq etsinlər və biz onu bir qədər ucuz qiymətə alaq. Deyəcək ki, 70% gübrənin pulunu çıxırlar, məsələn, herbisini çıxırlar. Bunu da həmin o siyahıya salsınlar ki, bizə çox baha başa gəlməsin. Məsəl üçün, mən özüm bu il hesablamışam bir iqtisadçı kimi, məhsulumun maya dəyərinin 70%-ın, deməli ki, kimyəvi zəhərləyici maddələr, 14 dəfə dərman vurmuşam bağa, məsəl üçün, onun hesabına mən üzümü saxlaya bilmişəm. Üzüm çox maraqlı bitkidir. Məsələn, mədrəsə sortunu Şamaxıdan başqa digər rayonlara aparıb əkirsən, o bitir, məhsul da verir. Amma Şamaxıdakı keyfiyyəti vermir. Eləcə də məsələn Şirvanşahı sortu Kürdəmirdəki keyfiyyəti hətta Azərbaycanın özünün daxilində başqa rayonlarında əkdikdə o keyfiyyəti vermir. Mühitdən çox şey asılıdır. Mühitdən, torpaq iqlim şəraitindən və bu belədir və bu xarici sortların biz əlbəttə ki, tam qarşısını almaq da düzgün olmazdı. Bu sortlar da gətirilə bilər. Və bu sortların bir şeydə yeri gəlmişdən diqqətinizə çatdırım ki, bütün ümumiyyətlə bax bu sortların gətirilməsidir. Bu sortların ümumiyyətlə bunlar hətta indi elə vəziyyət yaranır ki, bəzən rayonlaşdırılmadan bunlar əkilir. Amma bunlar gətirilməsi ümumiyyətlə istər şərabların olsun. Bu şərabların özü də bizim institutun dequstasiya komissiyası var. Burada bizim alimlər tərəfindən biz beynəlxalq dequstasiyalarda iştirak edirik və orada inanın ki, bizim orada qərarlarımız həlledici bəzən səs sahib olur. Bugün belə bir vəziyyətdə mən baxıram, çox tədbirlərdə bəzən aşağı keyfiyyətli məsələn şərablar gətirib qoyurlar stolun üstə. Hansı ki, bu adamlar yəni bəlkə də onlar bilmirlər ki, Azərbaycanda ondan çox keyfiyyətli üstün şərablar var. Bax həmin bu məsələnin həlli yönümündə də bu idxal ixrac əməliyyatlarında institutun alimləri iştirak etməlidirlər. İnstitutun laboratoriyalarından istifadə etmək lazımdır. Mütəxəssislərdən istifadə olunmalıdır. Bunun yerli üzüm sortlarının artırılması nöqteyi nəzərindən. Bugün bizim institutun 200 mindən artıq öz kökü üstə bitən demək ki, tinq materialı var. Bunu biz nazirliklə razılaşdırılaraq təklif olunan qiymətə satmağa hazırıq. Amma baxırsan ki, bəzən xaricdən çox bundan 3-5 qat yuxarı qiymətə tinq gətirilir. Buna nə ehtiyac var? Mən o fermerlərdən danışıqlar zamanı görürəm ki, bəziləri onlar heç bu məsələnin dərliyinə varmırlar. Bunlar elə bilirlər ki, məsələn, Avropadan, tutaq ki, Almaniyadan, Fransadan, İtaliyadan tinq gətirilən kimi bunların şərabı onlardan üstün olacaq. Bu qətiyyən belə deyil. Əksində bizim Azərbaycanda o hazırlanan tinq materiallarını istifadə eləməklə biz daha üstün şərablar istehsal edə bilərik. Azərbaycanda istehsal edilən şərabçılıq məhsullarının keyfiyyəti xeyli yaxşılaşmış, son illər ərzində Azərbaycan şərabları beynəlxalq sərgilərdə, dequstasiya və yarmarkalarda bir çox medal və mükafatlar qazanıblar. Respublikada üzüm sahələrinin becərilməsi ilə əsasən fermer və digər özəl üzümçülük təsərrüfatları məşğul olur. Bu təsərrüfatlarda süfrə, beş kişmiş və texniki üzüm sortları yetişdirilir. Göründüyü kimi üstünlük texniki üzüm sortlarına verilir. Bugün artıq respublikamızda qeyri-neft sektoru inkişafına önəm verilibdir və bu istiqamətdə də uğurlu işlər gedir. Bəli. Cənab prezidentimiz də ki, ilin əvvəlindən
bu sahaya göstərdiyi həm dəstək, həm verdiyi sərəncamlar da artıq öz nəticəsini verməkdədir. Nə deyə bilərsiniz? Bəli, sözsüz ki, cənab prezidentimizin son dövrlərdə qeyri-neft sektorunun inkişafına diqqəti bu sahədə güclü inkişafa nail olmuşdur. Biz bu günləri çalışırıq ki, keyfiyyət nöqtəyi nəzərindən keyfiyyəti daha yüksək səviyyədə, daha standartların tələblərinə uyğun edək ki, istehsal edək ki, bunları biz xaricə, daha doğrusu ixrac əməliyyatını həyata keçirə bilək. Bu günlərim düzdür. Biz Rusiya dövləti ilə işləyirik, bizim kontraktlarımız var, kaynak spitləri xam mal şəklində biz Rusiya dövlətinə göndəririk. Amma bu, yenə deyim, bugünün tələbinə görə çox az faiz təşkil edir. Ona görə də bunun sürətləməsi üçün yeni texnik və texnologiyanın tətbiqini zavodlarda həyata keçiririk zavodumuzda və gələcəkdə bu keyfiyyət nöqtəyi nəzərindən keyfiyyəti yüksətmək üçün daha fəal fəaliyyətimizi daha fəal edirik. Hazırda ölkə əhalisinin təzə və keyfiyyətli süfrə üzümünə olan tələbatının daha dolğun ödənilməsi, şərabçılıq və üzüm emalı müəssisələrinin xam mal təminatının yaxşılaşdırılması, şərab və üzüm məhsullarının ixracının artırılması məqsədi ilə lazımi tədbirlər həyata keçirilir. 40 ildən artıqdır ki, fəaliyyət göstərirsiniz. İndi dünya bazarına çıxmaq üçün sizin daha çox təcrübəniz böyükdür. Texnologiyalar imkan verirmi? Yəni sizdəki o qurğular, texnologiyalar, istehsal sahəsi imkan verirmi? Bax buna, yaxşı keyfiyyətli məhsul istehsal edəsiniz. Tamamilə doğrudur. Bugünlər cənab prezidentimizin bu çıxışında bu sahəyə daha çox diqqət yetirildi və diqqətin ən önəmlisi o idi ki, Azərbaycan məhsullarının xaricə çıxarılması. Xaricə çıxarmaq üçün məhsulları yüksək keyfiyyət tələb olunur. Yüksək keyfiyyət tələb olunursa, yüksək keyfiyyətli avadanlıqların tətbiqi tələb olunur. Biz bu sahədə bu istiqamətimizi davam etdiririk. Yeni avadanlıqlar quraşdırılıb, daha yüksək keyfiyyətli məhsulların xaricə çıxarılması üçün daha önəmli çalışırıq. Həm də istehsal sahənizin genişləndirilməsi, həm də geniş yerlərin açılması deməkdir. Bax. Bugün öndə duran məsələlərdəndir. Bugün yeni iş yerlərinin açılması dedikdə bu günlərim deyək əvvəllər bizdə deyək bir 30 nəfər işçi işləyirdisə indi bizdə bu 45 nəfərə gəlib çıxıb artıq bu 45 ailənin yaşaması deməkdir. 45 ailənin büdcəsinə deməli büdcəsi deməkdir və ona görə də biz bu sahədə öz fəaliyyətimizi, bu istiqamətdə fəaliyyətimizi daha genişləndiririk. 2012-2020-ci illərdə dövlət proqramı uyğun olaraq üzümçülüyün şərabçılığı inkişaf elətdirməyə haqqında dövlət proqramı qəbul oldu və üzüm bağlarının salınması, ümumiyyətlə iş yerlərinin açılması və istisal olunan həm xam malın, həm hazır məhsulun Avropa ölkələrinə satışına da gəldi. Axırıncı kənd tərəfədə ləqəli Nazirlər Kabinetinin iclasında prezidentimiz göstəriş verdi ki, nə qədər imkan varsa kənd tərəfədə məhsullarını istehsal edib, respublikadan kənardan almağın əvəzinə bizim respublikamızda bəhs eləyən məhsulları, qalan məhsulları ixrac eləmək xarici Avropa ölkələrinə və xaricə. Bununla qədər işlərimizi qurmuşuq və emal elədiyimiz, istehsal etdiyimiz məhsulları respublikadan kənara Fransa, İspaniya və Rusiya, Ukrayna ölkələrinə ixrac edirik. Azərbaycan Elmi Tədqiqat Üzümçülük və Şərabçılıq İnstitutunda üzümçülük və şərabçılıq sahəsində elmi işlər apararaq təsərrüfat subyektlərinə lazımi tövsiyələr verilir. İnstitutun təcrübə stansiyasında yeni hibrid sortları yetişdirilir. Bu hibrid formaların özəlliyi onların xəstəliklərə, ziyanvericilərə, şaxtaya və quraqlığa davamlı olmalarıdır. Son illər əlbəttə ki, dövlət proqramında da nəzərə tutulub institutun demək, maliyyə bazasının möhkəmləndirilməsi və bu istiqamətdə institutun özü yenidən qurulub. İndi gördünüz siz institutunuzda çox böyük bir demək, sferada işlər həyata keçirilir. Bugün məsələn biz neft kimya prosesi institutlarının əməkdaşları ilə birlikdə üzümçülükdə ən çox geniş yayılmış OIDM xəstəliyinə qarşı dərman preparatının sintez eləmişik və o dərman preparatı nəinki Azərbaycanda daxili tələbatı eləcə də xaricə ixrac etmək olunması mümkündür. Amma bunun üçün bir müəssisə qurulmalıdır, bu istehsal edən müəssisə. Və bax, bu da hökmən maliyyələşdirilməlidir. Amma bu məsələlər eləcə də, məsələn, deyək, calaq əməliyyatlarının aparılması. Ümumiyyətlə, yəni bunu qanunda da, üzümçülük şərabçılığı haqqında qanunda da bu göstərilib ki,
bunları demək ki, elmi institut, tədqiqat institutlarının nəzarəti altında aparılmalıdır və bu dünyada da belədir. Yəni, bu qaydası budur. Amma o demək deyil ki, bütün bu işlərin hamısını elmi tədqiqat institutunun işçiləri özləri aparmalıdır. Yəni, müqavilələr bağlana bilər. Müqavilələr əsasında sahibkarlar da bu işə cəlb oluna bilər. Bu, çox, məsələn, calaq əməliyyatının aparılması xüsusilə çox maraqlı bir işdir. Yəni, o belə bir işin qurulması imkan verər ki, hər bir ailə təsərrüfatı, hətta hər bir vətəndaş, məsələn, deyək ki, o müqavilə bağlaya bilər, institutla və o calaq üstünü onlar tədarük edib instituta təqdim edə bilərlər. Yəni, bu həm onların bu ailə məişət yönümündə vəziyyətini yaxşılaşdırmasına xidmət edər, həm işə cəlb olunar, həm də ümumi bir belə mütərəqqi bir iş formasıdır. Burada mən sizə deyim ki, Avropa ölkələrinin bir neçəsində bu üsuldan istifadə olunur. Bunlar var. Bayaq dedim, həm o mərkəzi laboratoriyaların yaradılmasıdır, həm bu calaq emiratxanasının qurulması, xaricdən əlbəttə tingin gətirilməsi çox baha başa gəlir. Və bu tinglər özü ilə bərabər eyni zamanda bir sıra demək, xəstəliklərin yayılmasına səbəb olur. Həm də elə 9 aylığın yekununda Cənab Prezident dedik ki, Azərbaycan öz şərabları ilə dünya bazarına çıxmalıdır. Yəni, burada həm Azərbaycanda istehsal olunan şərablarla, eyni zamanda, yəni biz yerli üzüm şərablarımızla, yerli brendlərimizlə biz dünya bazarını fəth edə bilərik. MKT İstehsalat Komersiya Məhdud Məsuliyyətli Cəmiyyəti fermerlərə pambıq xammalının əkilməsi ilə əlaqədar müqavilə əsasında işləyir, pambıq əkinini təşkil edir, pambıq xammalını tədarük edir, onun pambıq təmizləmə müəssisələrində emalını həyata keçirir və hazır məhsulun satışını təşkil edir. Şirkət öz məhsullarının xeyli hissəsini dünyanın müxtəlif ölkələrinə ixrac edir. Şirkətin digər müəssisələri kimi Ucar Pambıq Təmizləmə Zavodu da Respublikamızın bir neçə rayonunda məhsul əkib becərir. Ucar Pambıq Təmizləmə Zavodu, deməli, 4 rayonlar müqaviləsi var. Bu Zərdabdır, Göyçaydır, bu rayonlarla müqaviləsi var. Hər hal-hazırda hörmətli Prezidentimiz İlham Əliyev cənablarının zəhmətkeş kəndlilərə verdiyi subsidiyalar hesabına daha da pambıq yığımını artırmaq tələb olunur və biz həmin tələblər üzərində çalışaraq gələn il bundan da artıq pambıq istehsalını əldə edəcəyik. Pambıqçılığın inkişaf etdirilməsi işsizlik probleminin aradan qaldırılmasında böyük rol oynayır. Bu sahənin daha da genişləndirilməsi ölkədə yeni sənaye müəssisələrinin eləcə də toxuculuq və digər yüngül sənaye müəssisələrinin yaradılmasına kömək edir. Bu da yeni iş yerlərinin açılması deməkdir. Hal-hazırda 2000 tondan artıq məhsul istehsal qəbul eləmişik və istehsala Allah qoysa buraxılır və onun nəticəsində də biz çalışırıq ki, həmin qəbul edilmiş xammalı tam şəkildə istehsal eləyib müəssisələrə çatdıraq. Uzun illərdən bəri o ki, köhnə dəzgahlar vardı ki, burada bəli, qalmışdı. Bəli, biz görüb bəli. Bərpa edib işə salmışsınız. Bəli, bəli. İşə yarayır. Hal-hazırda deməli bizdə aqreqatlar hamısı yararlı vəziyyətdədir və çalışırıq və işçiləri, mühəndis-texnik işçilər və digər rəhbərliyin nəzarətində olan işçilər də çalışır ki, daima pambığın tam şəkildə istehsala buraxılmasına nəzarət gücləndirilsin. Vaxtı ilə fəaliyyət göstərən, son illər isə pambıq istehsalının kəskin azalması ilə əlaqədar fəaliyyətini dayandıran müəssisələr indi yenidən bərpa olunur. Ucar Pambıq Zavodu əvvəllər 10 tondan çox toxum istehsal edib. Toxumun əsas hissəsini müəssisələr bu zavoddan aparıblar. Zavodun direktoru Şaban Səmədov hələlik köhnə texnologiyanı bərpa etməklə tarlalardan gələn məhsulun emalına başladıqlarını bildirdi. Nəticə isə ürək açandı. Əkin sahələri genişləndikcə məhsul istehsalı da ilbəil çoxalır. Təcrübəli pambıqçı digər qurğularında işə salınır və yeni texnologiyaların quraşdırılması hesabına yüksək keyfiyyətli pambıq emalına hər vaxt hazır olduqlarını bildirdi.